azadlıq bekdirdi. Mən əvvəl kompüter saatlarının kursunda oxuyamam. Hazır web gids kursunda oxudum mən. Birinci ayda HTML-dan CSS ötdük. Az bizə ikinci aya ötdük. İkinci ayda JavaScript ötüş planı da var. Şimdi Bootstrap ötüş planı da var. Bu site yaratıp başladık. Folk bitmeyen site yarattık. Site'da HTML'dan CSS var. JavaScript yok. Örgən site JavaScript'dan koşamız. Az birinci ayda CSS ötken de kodlarında uzun kodlar, pinçılıp da boğuldu az yine. Hazır aynı yapımına karar asarak o başladı. Örgən yanındakiyim. Özlərimizi 3 kodla yazıb başladıq. Ustazın adı Xuday Şükürmədliyimov. Dərslərin yaxşı ötədi. Klay ustaz yaxşı çündürədi. Yaxşı çünanma gənlər sən sor idi. Çünanma əlində çünməsən, yəni çündür bərədi. Frontend razrabotçik buluşma, güclü razrabotçik buluşma. 5-6 yıl getirdi de volüman. Gələcəkdəki maksadın 2 yıl içində frontendlə yaxşıla okuş, yaxşıla düşünüb alış ki, ingilis dili öyrənir. Kim ingilis dili öyrənib, mən Amerikaya gidiş niyyətim var. Kim mən frontendlə ingilis dili yaxşıla öyrənib alıb. Amerikaya gitmesin var, niyetim var, gitiş niyetim. Ve onda Google'un işler işini yapıyor, Google kampanyası var.